Bugün biz sizə yenə də varikoz xəstəliyindən danışacağıq və əlbəttə ki, varikoz xəstəliyi çox geniş yayılmış bir xəstəlikdir və bildiyiniz kimi, bugünkü dövrdə varikoz xəstəliyi bütün dünyada, hətta bizim klinikada mini-invaziv üsulla müalicə olunur və o mini-invaziv üsullarından ən geniş yayılmış üsullar lazer və radiofrekans üsulları. İndiki zamanda dünyada ən qabaqcıl metodika yaranıb, bunun adı Clarivane-dir. Clarivane metodikası nədən ibarətdir? Deməli, siz gördüyünüz kimi burada bu Clarivane sistemidir və bu sistem iki hissədən ibarətdir. Bir hissəsi mexaniki hissəsidir. Bu həmin hissə burdan düyməni basanda damarın divarını içəridən zədələyir. Bir hissədə sklerazant hissəsidir. Biz bu poşunu sıxanda katetrin ucunda sklerazant damara yerildir. O deməkdir ki, damar həm içəridən mexaniki hissəni zədələnir, həm də ki, sklerozlaşdırılır. Və bu sistemin üstünü nədədir? Bu sistem birinci növbədə tam, belə deyək, anesteziyasız keçir. Heç bir anesteziya xəstəyə tətbiq olmur. Katetr yerləşdirəndən sonra xəstəyə nə yerlik etmə, nə ümumi anesteziya, nə də ki, heç bir iynə vurulmur. Bu birin üstünlüyü və əlbəttə ki, ikinci üstünlüyü odur ki, bu sistem ancaq damarın içərisində tətbiq görünür. O deməkdir ki, ətrafdakı olan, damarın ətrafdakı olan toxumalar heç bir zədə görmür. Damarın ətrafdakı olan həm toxumalar, həm sinirlərin zədələnməsi sıfırdır. 3000 dənədən çox həyata keçirilib və artıq Avropa həm Amerikada standartlarına öz yerini tapıb. Bu prosedur Azərbaycanda ilk dəfə bizim klinikada həyata keçirilir.